Ramazan ayı da bitir artık, bir hafta kaldı. 22. gününü sona çatdırırım. Baxırsam məscidin həyətinə, küçəsinə, divarlarına, məscid darıxıb insanlar üçün, möminlərin münacatı üçün. Bütün dörd tərəfi küçələr dolu olurdu insanlarla. Adam baxır, elə bil o divarlar da ağlayır, niskillidir o məclislər üçün. Bilmirəm nə elədi, nə günahlar elədi ki, belə cəzalandıq bu şəkildə. 22 gündür biz cənnətdəyik, özün şahidsən. 22 gündür biz dünyada gəzirik amma cənnətdəyik.